Bugün tibb universitetini bitirmiş tələbələr Səhiyyə Nazirliyi qarşısında aksiya keçiriblər. Onlar ixtisasları üzrə məqbul almış 543 tələbədən cəmi 425-nin qəbul edildiyini, 118-nin qəbul edilmədiyini bildirərək plan yerlərinin artırılmasını tələb ediblər. Təfərrüatlar video reportajda. Bilər Cəfərova 2020 məzunu. Deməli bizim şikayətimiz yerlərin artırılması ilə bağlıdır. Tibb universitetinin tələbələri 51-dən məqbul alan uşaqlar, hansı ki 4543 yerdən 425 yer ayrılıb ki, uşaqlara 118 nəfər çöldə qalır. Və burada olan uşaqlarda həmçinin hamımız 51-dən yuxarı toplamışıq. Amma təəssüf ki, biz bu gedişlə heç bir ixtisasa layiq görülə bilmirik. Biz sadəcə yerlərin artırılmağını istəyirik. Keçən il bizim fakültə adından şikayət olunmuşdu və bu il nəzərə alınacaqları deyilmişdi. Bu il də istəyirik ki, sadəcə yerlər artırılsın. Şikayətimiz yerlərin boş plan yerləri ilə bağlıdır. Adətən yəni digər ölkələrlə müqayisə eləsək biz, yəni ki, hər il nə qədər boş plan yerləri qalır. Bizdə isə ümumiyyətlə plan yeri yoxdur ki, biz harasa qəbul olaq. Yəni ki, belə deyim, 543 nəfər bu il məqbul nəticə alıb. Bunlardan cəmi 425 nəfər 25 nəfər üçün yer ayrılıb. 118 nəfər ümumiyyətlə heç bir yerə qəbul olmur. Yəni bizdəki bu bizim haqqımızdır deyə düşünürük ki, plan yerləri artırılsın. Çünki əvvəllər rezidenturadan öncə bizdə interna var idi. Yəni bu interna da elə idi ki, biz universiteti bitirəndən sonra ixtisaslaşırdıq. Amma biz indi məqbul nəticə əldə etmişik, ixtisaslaşa bilmirik. Çünki boş plan yerləri yoxdur. Yəni ki, biz plan yerlərinin artırılmasını istəyirik. Yəni bu qədər bir neçə gün öncə gəldik. Sadəcə olaraq bugün bizim ixtisas seçiminin son günüdür və buna görə bizim zamanımız da yoxdur. Bizə deyirlər ki, məsələn, bir həftədən ya da 10 gündən sonra, yəni ki, ərizənizə cavab gələcək. Bu ərizənin cavabı da gecdir. Yəni ona görə ilk öncə dim zamanı uzatmalıdır bizim üçün. İxtisas seçimi müddəti uzansın. Daha sonra da yerlərin artırılması. Çünki yəni bu halla rastlaşmaq çətindir də, yəni rezidentura belə. Universitetdə bizə dedilər ki, Nazirlər Kabinetinə müraciət olmalıdır. Nazirlər Kabinetinə də adətən Səhiyyə Nazirliyi bildiyimizə görə məktub göndərməlidir. Və o məktubun nəticəsinə əsasən də plan yerləri artırılır. Hələ ki, amma bir nəticə əldə edə bilməmişik. İsmailova Səma, Tibb Universiteti 6-cı kursu bitirmişəm. MPF Maliyyə Fakültəsi. Yəni, plan yerlərinin artırılmasını istəyirik. İndiyə kimi hər il verilən qədər heç olmasa verilsə bizə kifayət eləyər. Hər il bizə deyirdilər, müəllimlər olsun, həkimlər olsun, dekanlıq olsun deyirdi ki, xaricə gedir, siz getməyin xaricə, burada verilsin. Getməmişik, bəs plan yerlərimi sanı verin də bu qədər uşaq, 118 uşaq əziyyət çəkib. Tələbə, hətta həkim, biz həkim diplomun almışıq, yəni əziyyət çəkmişik bu qədər, oxumuşuq, kim nə şəraitdə oxuyub. Yəni müsabiqə şərtini ödəmişiksə, bizi harasa yerləşdirməlidirlər məncə. Əvvəlki kimi internatur olurdu, yerləşdirirdilər hamını, özləri edirdilər. Yəni indi olmalıdır, bu qədər uşaq çöldə qalmamalıdır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.